Amerika Birleşmiş Ştatları bir müddətdir ki, indiyə qədər əldə edilən nəticələrin üstündən xətt çəkirmiş kimi Laçın yolunun qeyd şərtsiz açılmasından bəhs edir. Bununla yanaşı, Qarabağ xalqına qarşı heç bir əməliyyata və hücuma dözməyəcəyi tipində hədələyici ritorikadan istifadə edir. Azadlıq heykəlinin olduğu Amerika Birleşmiş Ştatları sərgilədiyi mövqelərlə həqiqətən mi azadlıq və ədalət simvoludur? Birleşmiş Ştatların Azərbaycan-Ermənistan münasibətlərindəki səmərəsiz vasitəçiliyindən danışacaq. Bununla yanaşı, gündəmdə təxribatlar fonunda Paşinyanın sülh danışıqları ilə bağlı açıqlamaları da var, onlara da toxunacaq əlbəttə. Müzakirəmizi studiyamızın qonağı siyasi şərhçi Qədir Aslanla aparacaq. Hoş gəlmişsiniz Qədir bəy. Qədir bəy, başlayaq birinci Paşinyanın açıqlamalarından. Bugün briefing keçirdi və Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı, sülh danışıqları ilə bağlı bir neçə açıqlama verdi. Və belə bir cümlə işlətdi ki, il sonuna kimi ola bilsin ki, Azərbaycan-Ermənistan arasında sülh müqaviləsi imzalansın. Siz necə düşünürsünüz? Həqiqətən bu mümkündür mü? Yəni Paşinyanın son etdiklərindən sonra? Anur xanım, onu xatırlatmaq lazımdır ki, həm tamaşaçılarımız da xatırlasın. İlin əvvəlində, cari ilin əvvəlində dövlət başçısı cənab prezident İlham Əliyev bütün dünya erməniliyinə son tarix vermişdi 23-cü ilin sonuna qədər. Və biz artıq sentyabr bitir, sonuncu raunda giririk, yəni 4-cü kvartala giririk, 23-cü ilin 4-cü kvartalına və həll edici kvartaldır. Və görünən odur ki, prosesləri bu və ya digər şəkildə il boyu çox çalışdılar, təhrik etdilər, savaşa sürükləmə, eskalasiya, süyünü şəkildə və s. Bunları bacarmadılar. Çünki başı qərarlı, qətiyyətli şəkildə sülh gündəliyini sadiq qaldı, özünü sadiq olduğunu göstərdi. Bunun əvəzində Bakı yumşaq gücdən istifadə etdi, alternativ yollardan, üsullardan istifadə etdi. Özünün məqsədlərinə addım-addım, santım-santım çatdı. İndi də Ermənistan siyasi, hərbi siyasi rəhbərliyi elə bir fakt qarşısında qalıb ki, baxın, xatırlayaq, 16 avqust tarixində keçirilən növbədən kənar iclası var Təhlükəsizlik Şurası. Orada belə növbəti bir sillə aldı beynəlxalq aləmdən. 2 sentyabrda, daha doğrusu 9 sentyabrda keçirilən o bir otaqda bir-birlərini, biri prezident deyir, biri başnazirdir Xankəndidə. Onların da dırnaqarası seçkinin nəticəsi də beynəlxalq aləm tərəfindən rədd edildi. Hətta Ermənistan özü belə o seçkini tanımadı və təbrikləri yollamadı. Bütün bunlardan sonra çıxılmaz bir vəziyyətə düşür hərbi siyasi rəhbərliyi Ermənistanın. Yəni, sülhdən başqa alternativin qalmadığını dərk eləməyə başlayır. Amma bunu öz xoşundan etmir. Bunu Azərbaycanın apardığı çox vektorlu, çox şaxəli xarici diplomatiya, beynəlxalq münasibətlər sisteminin yaratdığı bir mühitdir. Yəni, hal-hazırda regionda o yürüyür. Belə bir formula, belə bir düstur fikirləşib rəsmi Bakı, rəsmi Ankara ilə bir yerdə. O formula və düsturun tətbiqi nəticəsində müşkül olan, həlli müşkül olan məsələlər getdikcə öz həllini tapmağa başlayır və yeri gəlmişkən alqışlanan bir hadisə oldu ki, Azərbaycan tərəfi Rusiyanı təhrik etdi ki, öz yardım konvoylarını göndərsin Ağdam-Xankəndi istiqamətində oranın bir siftəsini eləsin eldiliyinə desək və bununla da artıq demək olar Azərbaycan növbəti bir hədəfinə çatmış oldu və reinteqrasiyanın təməli qoyulmuş oldu. Paşinyanın bugünkü seçkidən bilirsiniz ki, 17 sentyabr İrəvan şəhər merinin seçkiləri, Ağsaqqallar Şurasının sədri. Təbii ki, Vətəndaş Müqaviləsi partiyasının nümayəndəsi orada qalib gələcək, yəni hakim partiyanın nümayəndəsi. Və Paşinyanın bu açıqlaması ki, biz Granadada sülh müqaviləsi gözləmirik, amma ilin sonu gələnin əvvəlinə belə bir sülh müqaviləsi gözləyirik. Bəli, gözlənləndi. Dediyim kimi, son tarixə uyğun açıqlama var orada. Demək ki, bir kulis arxası bir koordinasiya da var. Həm də dünən Sayın Erdoğanın açıqlaması, sırağa gün Sayın Erdoğanın açıqlaması oldu ki, dörd tərəfli bir görüş keçirilsin, təkliflər var. Yəni, ənənəvi qaydada, Aynur xanım, təşkil edilən masalar, danışıqlar, onları Azərbaycan və Türkiyə dəyişdi. Mahiyyət, keyfiyyət, məzmun dəyişikliyinə uğratdırdı həmin prosesləri özümüzün mənafiyimizə, özümüzün xeyrimizə və indi yeni bir keyfiyyətdə bir masa var ortada. Azərbaycanın və Türkiyənin təqdim etdiyi masa. Biz o məsələyə ətraflı toxunacaq, Qədir bəy. İstəyirəm Paşinyanın bu açıqlaması ilə davam edək. Siz qeyd edirsiniz ki, əslində inanırsınız belə görəm açıqlamanızdan ki, il sonuna kimi bu mümkün ola bilər. Sülh müqaviləsi olmasa da çərçivə sazişi ola bilər. Yəni, çünki biz 3 ildir Paşinyanla bu danışıqları aparırıq. Hər dəfə də demək olar ki,
Başnazir bu cür açıklamalar verir? Yani bir növ müsbət il sonuna ola bilər. Yani həqiqətən yeni belədir, yoxsa yenə müəyyən bir o danışıqları uzatmaqdır əsas məqsədi? Anif xanım, o bir qonşu dövlətin rəhbəridir. Onlar öz maraqlarından istər-istəməz çıxış edəcəklər. Biz bu reallığı qəbul etməliyik. Yəni Azərbaycanın çaldığı havaya oynayacaq deyə bir şey yoxdur. Biz hələ tam şəkildə vəziyyət o qədər nəzarətimiz də yoxdur. Bu reallığı da qəbul. Bəli, əvvəlki illərə nisbətən Azərbaycan İrəvanda baş verən proseslərə İrəvanın, bilirsiniz ki, cənab prezident media forumunda dedi ki, İrəvanın xarici siyasət strategiyası yoxdur. Bu isə öz-özlüyündə xaos deməkdir. Bu xaos Azərbaycan imkan verməyəcək, müdaxilələr eləyəcək, yəni konstruktiv müdaxilələrdən çox. Amma biz %100 müdaxilə edə bilirik deyə də bir şey yoxdur. Və Paşinyanın açıqlamalarından isə bizim tərəfin rəsmlərinin açıqlamalarına etimad göstərmək daha önəmlidir. Və biz nə deyiriksə, önəmli olan odur. Azərbaycan dövlət başçısı, Xarici Siyasət İdarəsinin rəhbəri, prezidentin köməkçisi və s. Bunların verdiyi açıqlamalar önəmlidir. Biz də deyirik ki, şəxsən mənim gəldiyim bir analitik olaraq gəldiyim qənaət ondan ibarət ki, Anur xan, sülh müqaviləsinə hələ ki ehtiyac çoxdur. Hələ ki, sülh müqaviləsinə qədər gediləcək məsələlər var. Ən başlıcası isə çərçivə sazişi imzalanmalıdır. O 5 baza prinsipinə əsasən yeni bir çərçivə sazişi və orada da Azərbaycanın mənafələri hərif bə hərif, nöqtə virgülünə qədər təfsilatı ilə şəffaf şəkildə yenidən təsbit edilməlidir. Sənədlərdə öz əksini tapmalıdır, misralarda öz əksini tapmalıdır. Nələr ola bilər? Və bundan əlavə bilirsiniz ki, təzminat məsələsi var. Berin konvensiyasının əsasən Azərbaycanda ekoloji flora faunanın dağıdılması ilə əlaqədar Ermənistan milyardlarla Azərbaycan ziyan vurub məbləğində. İndi onunla bağlı artıq proses başlayıb bilirsiniz, dünənlərim elan olundu ki, belə bir proses. Yəni, istənilən halda Ermənistana təsir mexanizmlərimiz, rıçaqlarımız çoxdur və o çərçivə sazişinə ki, 5 baza prinsip əsasında yeni bir imzalanacaq, ora bu kimi ağır, sarsıdıcı, Ermənistan dövlətçiliyinə ziyan vuracaq, xələl gətirəcək maddələr də aid edilməlidir. Çünki biz görürük ki, nə qədər bu ipə sapa yatmır, ram edilməz bir vəhşi kimi özünü aparır Ermənistan hərbi siyasi rəhbərliyi. Bir o qədər də biz əlimizdəki qırmancdan, maksimum, yəni diplomatik qırmancdan söhbədik. Heç bir halda mən toqquşmanın tərəfdarı deyiləm, bəri başdan onu deyim. Yəni toqquşma Azərbaycanın mövqeyinə xələl gətirən faktordur. Elə bundan irəli gələrək, Anur xan, bu ayın əvvəlində, sentyabrın birində bir kiçik çaplı bir eskalasiya oldu, xatırlayırsınız, ordular gəldi sərhədlərə və hər kəs deyirdi ki, bir an öncə savaş başlayacaq. Mən şəxsən o qənaətə gəlmədim və hal-hazırda da o fikirdəyəm ki, savaşın olacağı ehtimalı yoxdur regiondə. Sadəcə əsəb oyunları gedir, sadəcə Ermənistan tərəfi müəyyən qədər yerdə qalmış 4-4 güntüləri əzələ nümayiş etdirmək istəyir, havadarlarının əzələsini nümayiş etdirmək istəyir. Amma bunlar da situativdir. Yəni, qərar vermə prosesinə təsir edəcək faktorlar deyil. Bunlar provokasiyalar, təxribatlardır, təkrar edirəm və situativ xarakter daşıyır, dinamik deyil, demək, davamlı deyil, məzmunsuzdur və s. Yəni, bu faktorlar çox önəmlidir. Və ona görə də bugün səs vermədən sonra Paşinyan nəhayət ki, zəng elədi bir, bütün dünya dövlətlərinin rəhbərlərini, hətta Putinə belə, o zənglərdən sonra da başa düşür ki, reallıq ondan ibarətdir ki, 2 il yarım keçəndən sonra Azərbaycan, Bakı yatmayıb, Ankara yatmayıb, regionda əhəmiyyətli keyfiyyət dəyişikləri var. Əhəmiyyətli keyfiyyət dəyişikləri var. Bakının mövqeyi üstəgəl, hətta onun havadarları olan dövlətlərin, misal üçün, Fransanın, İranın, Azərbaycana yönəlik son günlər yumuşalmasını biz hiss edirik. Bir Fransanın iqtisadi yönünün, məsəl üçün, Total Energies Azərbaycana səfər etdi. Bilirsiniz, bir anlaşmalar əldə olundu. İranın həftə 8-9 bura səfərləri, İran nümayəndələri və gərginliyi azalmağa hesablanmış açıqlamalar, bəyanatlar. Bunlar hamısı çox önəmli məsələ. Bunlar hamısı oradakı onların o miyatsum xəyallarını ümitsizliyə düşar eləyir. Yəni, o gələcəyə parlaq baxış ki var onlarda, nə isə əldə eləyərik, bir şeylər eləyərik, o gələcəyə olan ümidlərini də qaraldır, kölgə altına salır. Bəs indi ona görə demək ki, deyirsiniz ki, müsbət açıqlamalar var İrandan, Fransadan. Paşinyan indi istiqaməti yönəldi Birləşmiş Ştatlara. Bəli, müttəfiqi yoxdur regionda. Açıq-açıq bunu Ermənistan daxilində ekspert ictimaiyyətinin də nümayəndələri qeyd edirlər ki, Ermənistan hal-hazırda regionda yeganə ölkədir ki, müttəfiqi yoxdur. Region ölkələrindən regionuna yaxın. Müttəfiq arayışındadır. 85 nəfər dəniz piyadasını, mən bu ilin aprel ayında belə bir sosial şəbəkədə post paylaşmışdım ki, vəziyyət gərginləşsə,
Ermənistan dəniz piyadaları gətirəcək ərazisinə. Belə də oldu, dəniz piyadalarını gətirib və burada məşqlər keçir. Və bu bilirsiniz informasiya fonudur, Aynur xan. ABŞ Türkiyəsiz regionda iş görməz. Türkiyə ABŞ-ın strateji müttəfiqidir. ABŞ regionda təmsilçi strategiya yeridir. Təmsilçi strategiya nə deməkdir? Ankara vasitəsilə strategiya yeridir. Yəni, dolayısıyla NATO və Avroatlantik məkan regiona sirayət edirsə, Ankara vasitəsilə sirayət edir. Burada bir koordinasiya var, bunu unutmasın tamaşaçılarımız. Yəni, Türkiyənin qiyabında bir proses baş verir deyə belə bir şey yoxdur. Sizə əgər fikir verirsinizsə, ABŞ-ın Ermənistanla yaxınlaşması nəyin paralelində gedir? Türkiyə ilə Ermənistan arasındakı münasibətlərin istiləşməsi paralelində gedir. Və açıqlamalar, bəyanatlar, bilirsiniz ki, orada bir cavan oğlan var, Ruben Rubinyan, o Türkiyə ilə normallaşma prosesini kurasiya edir. Onların açıqlaması var ki, bizim yenidən danışıqlar masasına oturmağımız, yəni normallaşma prosesi başlar, qeyd-şərsiz olacaq və bu masada genosid məsələsi müzakirə olmayacaq. Bu çox böyük tarixin aliyyətdir. Təsəvvür edin, ermənilər masaya gəlir və genosid məsələsini Türkiyə ilə müzakirə etmək istəyində deyirlər, yəni şərtsiz şəkildə otururlar. Bunlar hamısı Ankaranın apardığı işlərdir. Bir yerdə, yəni Avroatlantik məkanla bir yerdə. Biz sizinlə davam edəcəyik, Qədir bəy. Mən istərdim, hazırda bizimlə canlı bağlantıda ekspertlərimiz var. Həm siyasi, həm də hərbi istiqamətdə aparaq danışıqlarımızı. Belə ki, hərbi ekspert Elxan Şıxəliyev və siyasi şəhçi Vaqif Hüseyn bizimlə canlı bağlantıdadır. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Az öncə biz Paşinyan... Hər vaxtınız xeyir. Az öncə biz Paşinyan və Paşinyanın Birləşmiş Ştatlarla hazırda bir müddətdir davam etdirdiyi əməkdaşlıqdan danışdıq, toxunduq o məsələyə. Yenə davam edəcəyik biz. İstərdim bu mövzunu sizlə aparaq. Hər ikiniz təbii ki, cavab verə bilərsiniz həm hərbi aspektdə, həm də siyasi aspektdə. Belə ki, bildiyimiz kimi, Birləşmiş Ştatlar bir müddət idi Azərbaycan-Ermənistan münasibətlərinə bir qədər sakit mövqedə yanaşırdı. Bu ilin yanvarından etibarən artıq aktiv formada özünü göstərməyə başladı. Xüsusən bu Vaşinqton formatında bir neçə dəfə danışıqlar oldu Xarici İşlər Nazirlərinin iştirakı ilə. Burada Azərbaycanın mənafeyi, həm də Ermənistanın mənafeyi, yəni ortaq bir yola gəlmək üçün müəyyən bir addımlar atıldı. Lakin son bir neçə gündür Birləşmiş Ştatların, xüsusən Dövlət Departamenti nümayəndələri tərəfindən bir qədər fərqli yöndə açıqlamalar oldu. Xüsusən katibin müavini Yuri Kim tərəfindən, hansı ki orada Qarabağ xalqının mənafeyini müdafiə edəcəklərini və onlara qarşı hansısa bir addım atılsa, onlar da müəyyən bir mövqe göstərəcəklərini iddia etdilər. Yəni, nəzərə alsaq ki, Birləşmiş Ştatlar bir müddətdir, öz öhdəliyini layiqincə yerinə yetirmir. Çünki münasibətləri sakitləşdirməyə çalışırdı adətən. Sizin düşüncəniz necədir ki, bir müddət əvvəl başqa bir fikir səsləndirən Birləşmiş Ştatlar indi mövqeyini dəyişib? Səbəb nədir? Məndən mi başlayır, yoxsa hərbi ekspertdən mi? Vaqif bəy, buyurun birinci sizdən başlayaq. Tamam. Yəni, Birləşmiş Ştatların bu cür retorikasının dəyişməsini aslında mən gözləyirdim. Çünki Birləşmiş Ştatlar nə yolu olursa olsun Paşinyan iqtidarını iqtidarda tutmaq istəyir və onu hakimiyyətdə saxlamaq üçün hər cürə dəstəyi artıq verməyə hazır olduğunu göstərir. Yəni, həm diplomatik alanda, həm də bunun paralelində də, siz məndən öncəki ekspertin söylədiyi kimi, simvolik də olsa, az sayda da olsa, hərbi anlamda hər halda bu dəstəyini göstərir. Diplomatik alanda siz bilirsiniz ki, Paşinyan iqtidarına qarşı Ermənistan cəmiyyətində ona yönəlik, yəni müxalif səslərin ən böyük, yeganə bəlkə də kozuru, Qarabağ məsələsidir. Çünki bu Paşinyan üçün ən zəif nöqtə sayılır. Müharibədə məğlub ayrılıb, Ermənistanın vaxtı ilə işğal etdiyi torpaqların böyük bir qismini itirib, qalan hissəsini də demək olar ki, artıq nəzarət də yoxdur. Və ona görə də bu ritorik, ancaq bu ritorik, yəni çünki Paşinyanın əleyhdarlarının ən çox, belə deyək ki, onu vurmaq üçün istifadə etdiyi ən zəif nöqtədə məhz budur. Sən satırsan Qarabağı, Ermənistanı satırsan, Türk hakimiyyətisən, belə bir hər gündə, yəni bunun üçün də hər bir halda Birləşmiş Ştatların, bu bir sözü demək bəlkə doğru deyil, amma Birləşmiş Ştatların dəstəklədiyi bir rəhbər olaraq
hər halda ona bir müəyyən bir dəstək verilməlidir. Onun o rəqiblərinin argumentlərini bir növ azaldacaq. Baxın, Qərb mənim arxamdadır və Qərb Azərbaycana bu cür sərt təpki göstərir kimi də ən azı dedirdə biləcək bir ona verilən bir dəstəkdir. Ona görə mən açıq deyirəm, Birləşmiş Ştatların bu cür dəstəyini gözləyir. İkincisi, gəlin açıq deyək, Demokrat Partiyası hakimiyyətdədir Amerikada. Siz bilirsiniz ki, Demokrat Partiyası çox təsir bir respublikaçılardan fərqli olaraq. Nəinki Azərbaycan, ümumiyyətlə Türkiyədə çox agresiv mövqeyi ilə seçilən bir siyasətçilərdən formalaşıb. Nensi Pelosi və Kaliforniya ştatını həm Nümayəndələr Palatasında, həm də Senatda təmsil edən şəxslərdən də görmək olar. Biz Laçın dəhlizinin harda olduğunu bilməyən bu adamlar Laçın dəhlizindən danışırlar. Bob Menendez-i götürək və ya Palloneni götürək, istər Adam Şifi götürək. Yəni, bunları soruşsan, bəlkə də heç, bəlkə də Ermənistana heç doğru dürüst gəldikləri də yoxdur. Amma hər bir halda bir təzyiq olaraq bunu, indi bunlar Joe Biden'in yanında, Adam Şifi elə bir adam deyil, vaxt denən nümayəndələr Palatasında Kəşfiyyat Komitəsinin komissiyası sədri olub. Və ya Bob Menendez-dən nüfuzlu bir senatordur. Hər bir halda bu öz təsirini göstərir. Amma mənim kimdə Azərbaycanın bu umumi geçişatına təsir etməyəcək. Azərbaycan da ən azından diplomatik səylərini o istiqamətdə yönətməlidir ki, necə ola bilər ki, Amerika Birləşmiş Ştatlarının hər şeydə ixtilafa düşdüyü və az qala müharibə astanasında olduğu İranla məhz bu məsələdə mövqeləri üst-üstə düşür. Bunun yəqin ki, səbəbini Azərbaycan diplomatik kanalları vasitəsilə, nə bizim diplomatik kanalları, bir də ictimaiyyətlə, yəni müxtəlif qəzetçilər, analitiklər yoluyla bunu çatdırmalıdır ki, necə ola bilər ki, hər bir şeydə bu qədər zidd olan, bir-birlərinə zidd olan, yəni Amerika siz bilirsiniz ki, İranla necədir? Biz İranla faktiki münasibətlərimiz əvvəlki kimi deyil və bölgə, yəni ən azından sakit dövrdən heç də biz yaxşı bir dövrə qədəm qoymamışıq. Bunu da İranın Ermənistana sözsüz dəstəyindən göstərir. Necə ola bilər ki, Pallone'nin və ya Bob Menendez'in ritorikası ilə İran Xarici İşlər Naziri və ya İran qəzetçilərinin ritorikası üst-üstə düşür? Biz də bu şeydən istifadə edib, mənə elə gəlir ki, təsir göstərə bilərik və göstərməliyik də. Elxan bəy, istərdim sualı sizə ünvanlayım. Hərbi aspektdə bir qədər məsələyə yanaşaq. Nəzərə alsaq ki, sentyabrın 11-dən 20-sinə kimi Amerika Birləşmiş Ştatlarından hərbi birləşmələrindən olan nümayəndələr Ermənistanda təlimdədirlər. Onların orada nə qədər qalacaqlar da təbii ki, sual altındadır. Az öncə Yuri Kimin çıxışına toxunduq siyasi tərəfdən. Onun hərbi tərəfdən də bir məsələyə münasibəti var idi xanımın. Dedi ki, hazırda bizim hərbiçilərimiz orada təlimdədir və biz bu vəziyyətdən istifadə edə bilərik. Bununla nəyi nəzərdə tutur? Yəni, Azərbaycana qarşı hansısa bir addımda həmin hərbiçilər iştirak edə bilərmi? Elxan bəy, sizi eşitmirik, təəssüf ki. Əslində, Ermənistanın Elxan bəy, təəssüf ki, biz sizi eşitmirik. Yenə davam edəcəm sizlə. İstərdim, eyni sualı sizə ünvanlayım, Qədir bəy. Sizcə, hansısa addım ata bilərmi həmin hərbiçilərlə? Yuri Kimlə bağlı bir iki məqama toxunmaq istəyirəm. Bunlar, bilirsiniz, yuxarı palatada keçirildi dünənki dinləmələr və o palatada demək ki, icra edici hakimiyyətin nümayəndələri də təsdiq olunur və yaxud diplomatlar, xarici siyasət, səfir və s. Təyinatı gedən bütün məmurlar oradan keçirlər. Əgər bir senator orada yox desə, onların karyerası bitir həmin məqamda. O baxımdan icra edici orqanın yuxarı palatanın qarşısında boyun əyməsi və yaxud da ki, manevrələnməsi qəbul ediləndir, anlaşılandır. Bu, Amerika daxilində bir siyasətdir. Menendez və s. kimi angaja olunmuş insanlar, senatorlar var. Onlar, bəli, ağır çəkili siyasətçilərdir, uzun illər. Amma Menendezlə bağlı, bilirsiniz, qalmaqallı bir məhkəmə prosesi də var. Yəni, Menendezin başlıq etdiyi bir prosesin Amerikanın rəsmi mövqeyi kimi qarşılamaq, öz ayağımıza sıxmaq kimi qəbul edilməlidir. Yəni, bilirsiniz ki, Prezidentin köməkçisi Cənab Hikmət Hacıyevin bu barədə açıqlaması var Menendezlə bağlı. Menendezin
erməni lobbistləri ilə qeyri-qanuni maliyyə alış-verişinə girməsi ilə bağlı, rüşvətxorluq, korrupsiya ilə bağlı. Yəni hal-hazırda orada bir proses gedir və dövlət katibi Blinken dəfələrlə Azərbaycana əmin edib, Azərbaycana demək ki, sülhlə bağlı etimad verib ki, əlindən gələni edəcək. Son dəfə sentyabrın 1-də cənab prezidentin zəngi zamanı da dövlət katibi dedi ki, biz sülhün əldə olunması üçün əlimizdən gələni eləcək. Yəni dövlət katibinin verdiyi açıqlamanın üstünə hansısa bir onun müavini özdə hələ də təsdiq olmayıb, o bilirsiniz vəzifələrini icra edir. Yuri Kim də angajə olunmuş bir insandır. Heç o da Vaqif bəyin də dediyi kimi bilmir Ermənistan hardadır. Və bu kimi adamların və hansı ayrı-ayrı bir maraq qruplarının establishmentin içində formalaşan və lobbiçilik fəaliyyəti ilə məşğul olan bir qrupların ABŞ-ın mainstream, yəni əsas axın mövqeyi kimi qəbul edilməməlidir və ABŞ bu mənada çox böyük, qüdrətli bir dövlətdir ki, xarici siyasət strategiyası bir xətt üzrə deyil, bir neçə strateji xətt üzrə davam edir. Amma Qədir bəy, mən bəli, burada sizin fikrinizlə nə mənada razı deyiləm? Deyirsiniz ki, əhəmiyyətsiz bir həm şəxs olaraq, həm də ki profil olaraq, yəni elə bir əhəmiyyəti yoxdur, bəli, həmin şəxsin, həm də ki dediyi sözlərin. Amma nəzərə alsaq ki, Dövlət Departamenti müəyyən bir müəssisə qurumdur və orada həmin məsələnin müzakirəyə çıxarılması məncə adi bir məsələ deyil. Əgər adidirsə, bəs niyə Ermənistan tərəfindən mövqelər sərgilənir, niyə Azərbaycan tərəfindən mövqe sərgilənmir? Onda mən sizə belə bir sual verim, qarşılıqlı. 44 günlük savaş zamanı bunlar palatalarda bizə qarşı qətnamələr çıxardırlar. Yəni bu müzakirələr, bu dinləmələr hələ heç nə demək deyil. Ümumiyyətlə, dinləmələr xüsusilə heç nə deyil. Ermənilərin görün əlacı nə qədər kəsilib ki, bu kimi dinləmələrə ümid bəsləyirlər. Mən sizə indi Ermənistanda olan başqa bir mövqeyi deyimmi bu dinləmədən sonra? Dünən Ermənistanın aparıcı ictimai xadimləri yazıb var ki, hə, dinləmələr gözəl keçdi, alqışlayırıq. Bəs bu təsir edəcəkmi yerdə? Önəmli olan yerdə nə baş verir? Onu demək istəyirəm. Bir də rəsmi şəkildə ötən il 23 iyun 2022-ci ildə ABŞ, yəni Biden administrasiyası 907-ci düzəlişə moratorium qoyub. Təsəvvür edin, bunu hansı hadisədən sonra qoydu? 22 fevral 2022-ci ildə Azərbaycanla Rusiya tərəfdaşlıq haqqında saziş bağladılar. Həmin ilin 23 iyununda ABŞ moratorium qoyub 9-cu. Hansı ki, əlində bütün əsaslar var idi ki, Azərbaycana qarşı o demək ki, düzəlişin yürürlüyünü davam etdirsin. Qədir bəy, qayıdaq yenə az öncə Birləşmiş Ştatlar məsələsinə. Bəli. Hansı ki, Birləşmiş Ştatların Ermənistan mövqeyi. Birləşmiş Ştatlardan yenə bir açıqlama gəlmişdi bir neçə gün bundan öncə ki, biz Ermənistanı tərəfdaş kimi önəmsəyirik və Ermənistanla əməkdaşlıq bizim üçün olduqca vacibdir. Yaxşı, bəs nəyin qarşılığında? Demək, Birləşmiş Ştatların 4 xarici strateji xətti var. Onlardan biri qüvvələr balansıdır. Dünyada qüvvələr balansı qorunsun ki, demək ki, fəsadlar törəməsin, yeni münaqişə ocaqları yaranmasın. ABŞ, Washington regiona region kimi baxır. Maalesef, böyük dövlətlərin baxışı belədir. Necə ki, Ruslar Kremldən baxanda bizə Zaqafqaziya deyirlər, ABŞ da bura Cənubi Qafqaz deyir, yəni termin olaraq. Və burada 3 dövlət var, təbii ki, aparıcı dövlət Azərbaycandır, lider dövlətdir və ABŞ hələ də təəssüf ki, tam şəkildə regiona bələd deyil. Bayaq ona görə deyirdim ki, ABŞ ona görə təmsilçi strategiya yeridir ki, regionda yerdə qanun uyğunluqları bilmir, tarixi bilmir, etnografiyasını bilmir, bilmir. Bilmədikləri çoxdur, hərbi siyasi demək ki, baxışdan söhbət gedir. Və ona görə də bugün əgər ABŞ Ermənistana tərəfdaşlıq təklif edirsə, o onun izlədiyi xətt ona ibarət ki, regionda bir, qüvvələr balansı qorunsun, iki, önəmli məsələ nədir ABŞ-ın Rusiya ətrafı regionlarda? Rusiyanın hərbi siyasi nüfuzunun buradan sıxışdırılıb çıxarılması, hal-hazırda onu harada eləyə bilər real olaraq? Ermənistan ərazisində, yəni faktiki olaraq Rusiyanın hərbi varlığı, hətta eskadrilyası Ermənistan ərazisində var. Ona görə də onu müəyyən şirinlikləndirici vədlərlə yanına çəkməlidir. Bu baxımdan da Qarabağ məsələsində də müəyyən orada mövqe nümayiş etməlidir. Özünüz ki, Rusiyanın orada hərbi bazası var Ermənistanda, hansı ki o müqavilə əsasında oradadır və 2044-cü ilə qədər orada qalacaq o. Yaxşı, bəs bunu Amerika Birləşmiş Ştatları necə həyata keçirə biləcək, nəyi planlaşdırır yəni bunlar? Yəni, onun orada qalacağı hələ sual altındadır. Niyə? Çünki
Kremlin özünün başı qarışıqdır. Çox ciddi problemlər yaşayır Ukrayna cəbhəsində. Və heç çox da uzaq deyil. 3 ay öncə iyun ayında Moskvada baş verənləri, Rusiyanın daxilində baş verənləri də gördük. Yəni risklər artıb. Rusiyanın burada qurduğu sistem, təhlükəsizlik sistemin riskləri artıb, səmərəliliyi azalıb və sığortası yoxdur, gələcəyə qarantı yoxdur. O baxımdan bu sistem dağılanda biz altında qalmayaq deyə ən əsası Türkiyə altında qalmasın və müttəfiqlərimiz altında qalmasın deyə yeni bir təhlükəsizlik sistemi onarmaq lazımdır. Elə İsrailin prezidenti Canan Herzog da başa gələndə onu nəzərdə tuturdu ki, regionda yeni təhlükəsizlik sistemi yaradılır. Bu təhlükəsizlik sistemin içində Ermənistan mövcud halı ilə var, yəni yoxdur, mövcud deyil. Aynur xanım, Ermənistan mövcud halı ilə nə deməkdir? Daxilində Rusiyanın hərbi varlığı ilə, siyasi varlığı ilə və bilirsiniz sərhədlərini də ruslar qoruyur, onların iqtisadi varlığı ilə Ermənistan müstəmləkə mexanizmindən çıxıb bir dövlətə çevrilməlidir. Yəni subyekt olmaq istəyir. Bəli, bir subyektə çevrilir. Yəni ABŞ qərbdəki dairələrində ən başlıca niyyəti odur ki, Ermənistanı dövlət olaraq qoruyub saxlasınlar və oradan platstarm kimi istifadə eləsinlər Moskvaya qarşı. Baxın, son olaraq onu deyim, media forumda prezident çox gözəl bir söz işlətdi. Dedi, bizim dövlətin ərazisi qarşı durma ərazisi deyil, uzlaşma, əməkdaşlıq ərazisidir, dil tapma ərazisi. Amma Ermənistanın ərazisi qarşı durma ərazisidir. Yəni, xaos oradan başlaya bilər. O baxımdan biz nəzarətimizi biraz da yaxınlaşdırmalıyıq. Mən istəyirəm, sizlə davam edək, Vaqif bəy. Az öncə qeyd etdik ki, biz Ermənistan belə görünür, xüsusən Paşinyan subyekt olaraq formalaşmaq istəyir. Yaxşı, nəzərə alsaq ki, illərdir Rusiyanın vassalıdır. Bəs Kreml buna şərait yaradacaqmı ki, yəni Ermənistan və elə Paşinyanın özü hakimiyyəti olsun? Subyekt olaraq formalaşmağa imkan verəcəkmi Rusiya? Biziz, Ermənistan dövlət olaraq subyekt olaraq formalaşmaq istəyirsə, bu erməni məsələsindən özünü ayırmalıdır. Mən bütün platformalarımda hər yerdə demişəm bunu. Erməni məsələsi və Ermənistan Respublikası məsələsini ayrı-ayrı tutmaq lazımdır. Erməni məsələsi ta 19-cu əsrin 30-40-cı ildən sonra Türkiyə qarşı istifadə olunan bir faktor idi. Bundan Rusiya da İngiltərədə hamda istifadə elədi. İndi eləyirlər. Yəni ermənilərdən bax görürsüz bizim öz daxilimizdə belə bir ovuc ermənini saxlamaq istəyirlər ki, bir hər vətən bizdə bizə qarşı təzyiqlər olsun hər zaman. Yəni, bu belə bir məsələdir. Ermənistan əgər dövlət kimi formalaşdırmaq istəyirsə, yəni bu problemlərdən, çünki bu erməni məsələsindən təkcə biz əziyyət çəkmişik. Elə ermənilərin özləri də əziyyət çəkiblər. Təkcə elə bizim qanımız axmayıb ki, müharibələr olub, onlar da ölüb. Yəni, bu məsələni yoluna qoymaq istəyir. Və vaxtı ilə, bilirsiniz, mən də bir şey də deyəcəm, vaxtı ilə Ermənistan Respublikasının yaranmasına da bir növ razılıq verəndə, İndi müəyyən bizdə də indi şey oldu. Bunu nəzərə tutaq ki, bunların heç kimsə dövlət olub, bəlkə sakitləşsinlər. Bu ermənilər hər yerdə terrorçu kimi, sözün əsilməsində fəaliyyət göstərirlər. Bu Ermənistan Respublikası subyekt olmaq istəyirsə, yəni bütün qonşular ilə, faktiki bu sağ və sol qonşusu ilə münaqişədədir. Sağ qonşusu, yəni Azərbaycan hər an onu yenidən onun ordusunu yox etmək qabiliyyətə malik bir dövlət durub yanında. Yəni, bir subyekt olmaq sizə bu xarici siyasəti yürütməlidir ki, qonşularla sıfır problem olmaz. Qonşularla sıfır problem o deməkdir ki, sənin artıq sərhədlərin müəyyən yaranır, qonşularının hər hansısa bir problemi yoxdur və artıq doğrudan da beynəlxalq hüququn tam subyekti olaraq bir təhər dünya arenasına çıxa bilirsən. Və bunun da sayəsində, çünki siz bilirsiniz ki, sərhədində qonşuları ilə problem olan, davadalaşan bir milləti heç bir birliyə qəbul eləmirlər. Bura Ermənistan bugün çox belə bir qərbpərəst bizə təqdim olunan siyasətçilərin o arzuları var. Yəni ki, NATO-dur, Avropa Birliyidir. Orada daxildir. Nəinki o cünür, bütün platformalara.